Hər vaxtınız xeyir olsun. Ayırbı 24-ün efirində gündəmə başlayırıq. Günün ən vacib hadisələrinin müzakirəsini sizə təqdim eləmək üçün buradayıq. Gəlin əvvəlcə önəmli xəbərlərə nəzər salaq. Ötən gün Şabran və Xaçmazda isti və küləkli hava ərazidə yanğınların başlamasına şərait yaradıb. Genişlənərək digər ərazilərə keçən yanğın dərhal söndürülüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə hadisə yerinə yerli qüvvələrlə yanaşı Bakı və Sumqayıtdan canlı qüvvə texnika ilə yanaşı bir helikopter də cəlb edilib. Görülmüş operativ tədbirlər nəticəsində Siyəzən, Quba, Qusar rayonlarında baş verən yanğınlar qısa müddətdə söndürülüb. Daha sonra Xaçmazın 4 kəndində Şabranda geniş ərazini əhatə edən yanğın da nəzarətə alınıb. Hadisə nəticəsində Xaçmazda 40, Şabranda isə 500 hektara yaxın ərazi yanıb. Ümumilikdə yanğınların söndürülməsinə 20-dən artıq texnika, 200-dən artıq şəxsi heyət cəlb olunub. Quba və Şabran rayonlarının dağlıq ərazilərində də meşə sahəsində yanğınlar baş verib. Şabranın Zöhramı kəndində güclü küləklə müşayiət olunan yanğının operativ söndürülməsi işlərinə Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin amfibiya təyyarəsi cəlb olunub. Alovun yaşayış evlərinə yaxınlaşdığı da deyilir. Həmçinin Fövqəladə Hallar Nazirliyi yanğın təhlükəsizliyinə dair əhaliyə müraciət edib, müraciətdə deyilib ki, yay mövsümü kənd təsərrüfatı sahəsində fəaliyyətin daha da aktivləşməsi və insanların təbiət qoynunda istirahətə marağının artması ilə müşahidə olunur. Nəzərə alsaq ki, havanın hərarətinin yüksəlməsi yanğınların baş verməsi və sürətlə yayılması təhlükəsini artırır, daha diqqətli davranmaq tələb olunur. Bir sıra hallarda insanların ehtiyatsız və ya məsuliyyətsiz davranışı, o cümlədən biçilmiş taxıl sahələrinin bilərəkdən yandırılması, təsərrüfat fəaliyyəti və ya istirahət zamanı müvafiq yanğın təhlükəsizliyi qaydalarına əməl edilməməsi yanğınların baş verməsinə, nəticədə dövlət və ya xüsusi əmlaka, milli sərvətlərimizə, o cümlədən meşə və qoruqlarımıza ziyan dəyməsinə, habelə insanların həyat və sağlamlığının təhlükə ilə üzləşməsinə səbəb olur. Fövqəladə Hallar Nazirliyi əhaliyə, xüsusilə də sahibkarlara fərdi təsərrüfat sahiblərinə müraciət edərək yanğın təhlükəsizliyi tələblərinə ciddi əməl edilməsinin adiyyəti dövlət qurumlarından yanğın təhlükəsizliyi ilə bağlı nəzarət tədbirlərinin gücləndirilməsinin vacibliyini bir daha diqqətə çatdırır. Bu arada biz proqramımızda studiyamızın qonağı təhlükəsizliyi üzrə ekspert Samir Nəbiyevlə xüsusən də yay fəslində yağın təhlükəsi ilə bağlı bəzi məsələlərə aydınlıq gətirəcəyik. Burada daha çox təbii faktorlar yoxsa insan faktoru önə keçir yağınların baş verməsində. Bax, bunu danışacaq, necə qarşısını almaq olar. Samir bəy, xoş gəlmişsiniz. Xoş gördük. Samir bəy, son günlər baş verən yağınların səbəblərini danışsaq, nələr ön plana keçir və hansı səbəblər göstərilə bilər? Əslində, dünya təcrübəsi və yerli təcrübəyə əsaslansaq, yanğınların, ümumiyyətlə, meşə yanğınlarına səbəb olan amillərin, deyək, iki, bəzi məlumatlara görə 4%-i təbii şəkildə həyata keçir. Deyək ki, 96-98% bu antropogen amillərdən asılıdır. Yəni, biz belə bir nəticəyə gəlir ki, istənilən birbaşa və dolayı yolda yanğınlara səbəb böyük əksəriyyət hallarda insan faktorudur. İnsan faktorudur. Bəs bu məqamda insanlar nəyi bilməlidirlər? Yəni, biz bilməyərəkdən nə edirik ki, bu yanğınlar baş verir? Əslində, belə deyək, hal-hazırda, məsələn, istiliyin, belə deyək, meşə zonalarında meşə döşənəyi adı və yaxud ölü təbəqə, ölü layqatı deyək, belə bir hissələr var ki, meşədə. Bizdə də meşədə ən çox üstünü təşkil edən iynə yarpaqlı meşələr olduğuna görə o döşənə əmələ gəlir. Və bu döşənəyin də deyək ki, illər uzunu, yarpaqların tökülməsi, qatların əmələ gəlməsi, hətta yağışlı havalarda da belə o nəmişliyini saxlayır. Amma deyək ki, davamlı 30 dərəcədən yuxarı və yaxud 35 dərəcədən yuxarı, o cümlədən küləyin əsməsi həmən ardıcıl deyək ki, günlər əsasında əsən küləyin və yaxud hərarətin yüksək olması artıq həmən nəm olan meşə döşənə hissəsini qurudur. Və artıq bu, belə deyək ki, yanma üçün, yanmaya həssas bir təbəqə əmələ gəlir və hansı ki, bu təbəqə kiçik bir qığılcım nəticəsində və hətta deyək ki, təbii faktorla da olsa bunun yanmasına, alışmasına səbəb ola bilər. Bizim də ki, həm havaların
isinməsi, o cümlədən turizmin və yaxud da ki, insanların avqusta, belə deyək, ən istirahətin, məzuniyyətin, deyək ki, ən sıx olan, hətta mən özüm də deyək ki, bir həftə öncə istirahətdəydim, baxmayaraq ki, həftə arasıydı, insanlar kifayət qədər bölgələrdə kifayət qədər çox idi. Bu ola bilsin ki, sərhədlərin də bağlanması ilə, quru sərhədlərin bağlanması ilə də əlaqədərdir. Yəni, insanların kifayət qədər meşə zolaqlarına, meşəyə üst tutmalarına gətirib çıxardı və hansı ki, bunlar, deyək ki, böyük əksəriyyət olduqda artıq yanğın təhlükəsinə riayət olunması prosesi bir o qədər də deyək ki, sağlam şəkildə həyata keçmir və nəticədə də bizim bayaq sadaladığımız hansı ki, antropogen amillərdən yaranan yağınlar baş verə bilir və həmən şəxslərin də deyək ki, meşə təsərrüfatına nəzarət edən şəxslər, o cümlədən yanğın təhlükəsizlik üzrə olan deyək ki, hər hansı bir briqadaların davamlı olaraq həmən ərazilərdə, həm belə deyək, fizikal olaraq həmən ərazilərdə həm müşahidənin aparılması, həm deyək ki, yaranan xırda yanğın təhlükəsinin qarşısını almaq çətinləşir. Artıq belə deyək, normalda bir ərazi üzrə 5, 10 və yaxud da 100-ə yaxın insan istirahət edirdisə, artıq bu yüzlərlədir və onlardan da yarana biləcək yanğın təhlükəsi artıq artmış olur. Bəs biz bu yanğınların qarşısını necə ala bilərik? Xüsusən də yay aylarında, məsələn, bir neçə müddət qabaq Amerika Birləşmiş Ştatlarında da meşə yanğınları baş verirdi. Bunun da şahidi olduq. Eyni zamanda Avropanın bəzi ölkələrində də meşə zolaqlarında yanğınların baş verdiyinin şahidi olduq. Müəyyən təcrübədən istifadə eləyərək Azərbaycanda, xüsusən də meşə ərazilərində yanğının qarşısını almaq üçün əvvəlcədən hansı profilaktik tədbirlər görülə bilər? Varmı belə bir təcrübə? Əslində, profilaktik tədbirlər əsasən maarifləndirmə üsuluna biz üstünlük veririk. Hansı ki, Fövqəladə Hallar Nazirliyidir və ona tabi olan, deyək ki, yanğın təhlükəsizlik qurumları həm ərazi üzrə, həm nazirlik səviyyəsində. Yəni, bu maarifləndirmə prosesləri həyata keçir. Və mən özüm şəxsən müşahidə etdiyim bəzi meşə təsərrüfat zolaqlarında da bizim xəbərdar edici, məlumat verici lövhələrimiz də kifayət qədər çoxdur. Amma yenə də, yəni bu bütün maarifləndirmə və belə deyək, informasiyanın bu qədər çox almasına nisbətdə yenə də, məsələn, sual yarana bilər ki, bəs yanğınlar yenə də var və davamlı olaraq da bu baş verir, biz onun qarşısını ala bilmirik. Çünki bu həm təbii, həm antropogen amillərdir. Sadəcə olaraq bizim insanlarımızın, hansı ki, deyək ki, insan davamlı olaraq meşə zolaqlarında istirahət edir və davamlı olaraq, deyək ki, eyni təcrübəyə əsaslanaraq tonqalını qalır, istirahətini eləyir və insanda belə bir düşüncə yaranır ki, biz davamlı olaraq bu cür istirahət etmişik və heç bir zaman yanğın olmayıbdır. Amma əslində, yəni, biz nə zaman nə eləmişik, ya olub, ya olmayıb, yəni bu, belə deyək ki, standart deyil və yaxud qanun deyil və yaxud da, deyək ki, etalan deyil. Yəni, meşə zolaqlarında yanğından istifadə etmək hansı hallarda olar? Deyək ki, əgər hava küləklidirsə, ümumiyyətlə yanğından və yaxud ocaqdan istifadə etmək qətiyyən olmaz. Yəni, bu bir mənalı olaraq qadağandır. Əgər yox, hava və külək şəraiti yoxdursa, hava imkan verirsə, biz müəyyən bir belə deyək, ağaclardan, quru otluq sahələrindən ərazini təmizləyib, torpaq hissəyə çatdırıb, ərazidə deyək ki, xüsusi torpaq hissədən bariyer yaratmaqla çuxur qazı və həmən o hissədə hansı ki, biz belə deyək, yeməyimizi və yaxud digər belə deyək, yiyəcəklərimi qızdırmaq və yaxud bişirmə proseslərini edə bilərik və bişirdikdən sonra həmən qazılan torpaq sahəsi yenidən o torpağın, tonqalın üzərinə basdırılıb, söndürülüb, sonra torpaqlanmalıdır. Yəni, bu şəkildə olmalıdır. Əgər, belə deyək, hər hansı bir müraciətimiz olarsa, əgər burada belə deyək, xüsusi maraqlar yox, cərməşəni və yaxud da, məsələn, bizdə ötən aylar yanğının baş vermə səbəbi əsas ondan irəli gəldi ki, bəzi taxıl zəmiləri bitildikdən sonra həmən ərazin yandırılması idi ki, o yenidən meşə zolaqlarına deyək ki, keçid elədi. Yəni, bunun özü də əslində həm torpağın özünün məhsuldarlığının ziyanlığına gətirir və deyək ki, digər həm yaşayış ərazilərinin o cümlədən də meşə zolaqlarının da yanmasına birbaşa belə deyək, təmas edə bilir. Deməli, Samir bəy, artıq hər şey günü-gündən inkişaf edir, texnoloji baxımdan mən nəzərdə tuturam. Məsələn, geniş miqyaslı meşə yanğınlarının söndürülməsi üçün hansı müasir texnologiyadan istifadə edilir? Yoxsa sadəcə sudan istifadə kifayətdir?
Əslində, yeni vasitələr hansılardır? Yəni, ümumiyyətlə, yanğın təhlükəsizliyində müasir vasitələr çoxdur. Sadəcə olaraq, məsələn, bunu istehsalat tikinti üçün və yaxud yaşayış və yaxud da meşə zolaqları üçün nəzərdə tutulan vasitələr var. Hansı ki, meşə zolaqlarında vasitələr ümumiyyətlə öncədən, yəni yanğının baş verməsinin qarşısına alınması üçün tədbirlər olmalıdır. Hansı ki, bizim meşə təsərrüfatında ümumiyyətlə bu çox az və nadir hallarda rast gəlinir. Əslində, bu təcrübə uzun illərin təcrübəsidir və kifayət qədər də bəs edir. Yəni, ərazilərdə mineral zolaqların olmasıdır, meşə zolaqlarında xüsusi, deyək ki, su çənlərinin olmasıdır, nəzarət edən qüllələrin olmasıdır, müşahidə kameraların olmasıdır və bu minvalla biz meşədə olan yanğınların qarşısını almış ola bilərik. Amma digər, deyək ki, istehsalatda və yaxud da tikinti zonalarında kifayət qədər ot söndürən vasitələr var və əslində həmən mövcud olan ot söndürən vasitələr kifayət edir və belə deyək, bəzi ərazilər üçün partlatma üsulu ilə belə deyək, hardasa son 1 il, 2 il üçün nəzərdə tutulub belə deyək, bazara girən məhsullardır. Bu məhsullar belə deyək, yenilik də hansı ki, eyni maddə, eyni tutumdur, yüksək belə deyək, partlayış nəticəsində müəyyən bir ərazilərdə baş verən, deyək ki, qapalı və yaxud da yarım qapalı ərazilərdə yanğınların qarşısını almaq üçün nəzərdə tutulub. Amma meşə zolaqlarında o təcrübə deyək ki, böyük ərazilərdə əgər yanğınlar varsa, burada xüsusi partlayıcı vasitələrdən istifadə edirlər. Bəzən görmüşdüm mən Türkiyədə meşə yanğınları zamanı köpüklü sudan səhv eləmirəm, siz istifadə edirdiniz. Mən sadəcə köpüklü su adlandırıram. İndi bilmirəm, onun tərkibində nələr var idi. Əslində, məsələn, meşə yanğınları A kateqoriyasına aiddir. A kateqoriyası dedikdə bərk materiallar nəzərdə tutulur. Hansı ki, kağız, taxta, karton və bu bərk A kateqoriyasının qarşısını almaq üçün istifadə olunan, ot söndürən və yaxud ilkin yanğın söndürmə vasitələri su və köpük kifayət edir. Digər vasitələr də deyək ki, quru kimyəvi toz da bunun qarşısını alır, amma bir o qədər də praktik sayılmır. Ən çox istifadə olunan su və köpükdür, hansı ki, köpüyün özü də, belə deyək, maya tərkiblidir və bunun qarşısını alır. Və partlayış məsələlərinə qayıdaq, nə üçün partlayışdan istifadə olunur? Çünki partlayışın nəticəsində küləyin sürəti, belə deyək, partlayıcı dalğanın sürəti o qədər böyük olur ki, artıq orada oksigenin miqdarı, deyək ki, həmən sürətdə oksigenin miqdarı azalır və oksigenin miqdarının azalması həmən o yanğının, deyək ki, yanğın O2 ilə qidalanır. Yəni, hava bildiyimiz kimi oksigen yanar qazı yox, amma yanmanı sürətləndirən qazdır. Yəni, həmən ərazidə hər hansı bir, belə deyək, vakum yaratacaq bu dalğa ilə sürətlə və biz orada yanğının müəyyən ərazilərdə yanğının sönməsinə səbəb olacaq bir, belə deyək, addım atmış olaraq. Ötən il Türkiyədə böyük miqyaslı meşə yanğınlarının şahidi olduq. Hətta azərbaycanlı yanğın söndürənlər də bu meşə yanğınlarının söndürülmə prosesində iştirak elədilər. Bu da Azərbaycan yanğın söndürənləri üçün əlavə bir təcrübə idi. Mən indi təklif edirəm ki, Türkiyə ilə birbaşa bağlantıda ekoloq Cihad Yacı ilə danışaq. Cihad bəy, hər vaxtınız xeyir olsun. Sizin də hayvatınız xeyir olsun. Ötən il Türkiyədə böyük miqyaslı meşə yanğınları qeydə alındı və çox böyük bir ərazi yanaraq külə döndü. Ağaclar məhv oldu, meşəlik məhv oldu. Həmin dövrdən sonra Türkiyə hansı tədbirləri gördü? Müvafiq qurumlar hansı təhlükəsizlik tədbirlərinə əl atdı ki, növbəti illərdə məhz o cür geniş miqyaslı yanğınlarla Türkiyə meşələri qarşı-qarşıya qalmasınlar? Burada çox önəmli bir husus var aslında. O da şu, bizim Türkiyədə 25 yılda yanan orman miktarı, meşe miktarı son bir yıl içinde yanandan daha az. Yani 25 kattan daha fazla orman, meşe geçen yıl yandı. Bu normal değil. Yani bu normal değil. Biz de o yangınların sebeplerine bakınca genelde bizim istatistiklerimize göre ihmal ve tedbirsizlik, doğal nedenler, kasıtlı çıkarılan yangınlar, kaza ve sebebi belli olmayan yangınlar. Geçen yıl bu ormanların yanmasındaki en büyük etken kasıtlı çıkarılan yangınlar oldu. Bunu terör örgütleri çok ciddi şekilde, onun için Azerbaycan, kardeş Azerbaycan'ın da buna çok dikkat etmesi gerekir. Terör örgütleri, yabancı kaynaklı terör örgütleri bir de özellikle ormanlarımızı
yaktılar. Yakalananlar oldu, yakalanmayanlar oldu. Şehirlerin yanlarında böyle nokta nokta aynı anda çeşitli noktalardan yangınlar çıktı. Ve yangına müdahale konusunda Türkiye'nin kapasitesi çok yüksek olmasına rağmen Türkiye yangınlarla baş edemedi. Çünkü 25 kat Avrupa'da yanan ormanlardan çok daha fazla orman geçen yıl Türkiye'de yandı. Yani bütün Avrupa'da yanan ormanlardan daha fazla orman. Ve Türkiye aslında orman yangınlarında Avrupa'nın en iyisiydi. Orman yangınlarıyla mücadelede. Ama geçen sene hakikaten çok ağır oldu. Şimdi Türkiye bunun için ne yapıyor, ne yapmalı? Bir kere bizim ormanda ateş yakılmasının önüne geçmek için devlet ciddi tedbirler aldı. Ve ormanlarda yangın gözetleme kuleleri kurdu. Artırıyor bu sayıyı. Çok önemli. Azərbaycan yangın söndürənlərinin təcrübəsindən, peşəkarlığından biraz danışaq. Nəzərə alsaq ki, bir daha Türkiyədə baş verən meşə yangınlarında Azərbaycanlılar da iştirak elədi söndürülməsində təbii olaraq və təcrübə daha da artdı, daha çox oldu. Bu baxımdan bizim yangın söndürmə işini necə qiymətləndirmək olar və ya yangın söndürənlərimizin peşəkarlığını daha nələri öyrənməliyik? Əslində, öyrənilməli elementlər hər zaman var, olub və olacaq. Sadəcə olaraq, biz özümüz üçün müvafiq dərslikləri, hansı ki, ingiliscədə belə bir terminologiya var, lesson learned deyilir, yəni öyrənilən dərslər. Yəni, bizim qardaş Türkiyədə baş verən prosesləri artıq öyrənilmiş dərs kimi özümüz təcrübə olaraq qəbul eləməli. Ziyad bəyək vurguladı, mən bu məsələni vurgulamışdım, hansı ki, nəzarət edən güllələrin sayını artırıldı. Amma halbuki, məsələn, Türkiyə o məsələyə artıq daha keçən ildən gəlməli idi. Niyə? Çünki eyni terror hadisəsi keçən ildə həyata keçdi və Türkiyə bu yangınla baş-başa qaldı. Bu prosesə nəzərə almayaraq artıq bu prosesə addım atmadı. Düşündü ki, kifayət qədər gücümüz var və növbəti səfər yenə də qarşısını alaraq, amma yenə də o cür olmadı və artıq növbəti addımda artıq o güllələrin sayını artırır. Məsələn, bizdə mən şəxsən özüm nə qədər Azərbaycan daxilində nə qədər səyahət etsəm, işlə bağlı, istirahətlə bağlı, bu güllələrlə mən rastlaşmamışam. Əgər həqiqətən də varsa, ya az saydadır və yaxud ümumiyyətlə yoxdur. Biz də gedib gəlirik, amma mən də belə bir şey görməmişəm. Ki, məsələn, güllələr və yaxud da müşahidə kameraları olmalıdır ən azı. Biz problem nədir? Məsələn, əgər bu hər hansı bir yangın əmələ gəlirsə və yangın deyil, ümumiyyətlə, hər hansı bir hadisə əmələ gəlirsə, biz onu kök səbəbləri maraqlı olmalıdır ki, əmələ gələn nədən əmələ gəlir, niyə əmələ gəlir ki, növbəti addımda artıq biz həmən məsələnin qarşısını almaq üçün müəyyən bir müvafiq addımlar atmaq gücündə yoxsa yox. Əgər gücündə deyiliksə, hər hansı bir deyək ki, texnologiya vasitələrindən istifadə etməliyik və yaxud da işçi heyətinin, deyək ki, briqadalarımızın hansı ki, Türkiyədə də və yaxud digər ölkələrə göndərməklə o təcrübədən yararlanaq və yaxud da bizim işçi heyətində, qruplarımızda nə çatışmır, onu həmən o boşluqları dolduraq. Yəni, biz düzdür, dərsliklərimiz yerindədir, Fövqəladə Hallar Nazirliyi deyək ki, təlimləş toplantılarını həyata keçirdir, məhsələrlə və yaxud da öz daxilində, amma nəticə olaraq biz yenə də yangınlar müşahidə edirik, hansı ki, yangınlar oxşar, eyni qaydada davam edir. Yəni, deyək ki, keçən ay olmuşdursa, tarladan, zəmidən yanma, ona oxşar hadisə yenə də təkrarlandı. Əgər bu bizim həm insanlarımızın, baxmayaraq ki, kifayət qədər maarifləndirmə prosesləri gedir, biz məsuliyyətsizlik və səhlənkarlıq edirik. Demək, biz burada tam başqa bir yanaşma ilə bu hadisələrin qarşısını almalıyıq. O da, deyək ki, düşür müvafiq dövlət qurumlarının və yaxud üzrə orqanlarının üzərinə. Cihad bəy. Buyurun. Bu yangınla mücadilə məsələsində Türkiyənin tətbiq elədiyi qaydalardan danışırdıq, müasir texnologiyaların tətbiqindən danışırdıq və qüllələrdə qalmışdıq. Yəni, sizin söhbətiniz orada kəsildi. Buyurun, davam edə bilərsiniz. Şimdi biz gözetleme kuleleri tesisi konusunun çok önemli olduğunu düşünüyoruz ve gözetleme kulelerinin hakikaten eksik olduğunu da düşünüyoruz. Türkiye gibi bu orman yangınlarının çok olduğu yerlerde bir an önce kuleler tesis edilmelidir. Bu tedbirler arttırılmaya çalışılıyor. Tabii burada bizim kardeş Azerbaycan'la, yani bir millet iki devlet olduğumuz Azerbaycan'la sırt sırta omuz omuza vererek
mücadele etmemiz, kuvvetlerimizi, güçlerimizi birleştirmemiz, her bakımdan zaten beraberiz. Bu konuda da beraber olmamız önemlidir. İnsan hava araçlarını orman yangınlarını, ormanları denetlemede çok etkin kullanmalıyız. Bu 10 dakikaya kadar indirgiyor. Yangın riski olan mevsimlerde ormanlara giriş çıkışı yasaklamalıyız. Ki teröristlerin bu işi yaptıklarını da biliyoruz. Ormanlara çöp atılmasını önlemeliyiz. Hassas bölgelerde yaşayan, yani ormanlık bölgelerde yaşayan insanları kesinlikle bilinçlendirmeliyiz. Ve yangına en kısa sürede müdahale edecek şekilde uçaklar, helikopterler mutlaka elimizin altında olmalıdır. Ve orman yollarını, ormanları bir orman yolları açmalıyız, ulaşım yolları açmalıyız. Ormanların içerisinde orman yangınlarına müdahale için göletler oluşturmalıyız. Bu çok önemlidir. Yani denizden ya da gölden su alana kadar o vakit kaybedilmemelidir. Bu konular çok çok önemli gözüküyor. Cihad Bey, biz size teşekkür edirik. Minnettarıq suallarımızı cevablandırdığınıza göre. Tamaşaçıların dikkatine çatırım ki, birbaşa bağlantıda Türkiye'li ekolog Cihad Yayıcıydı. Ve biz Samir Bey'le söhbətimizə devam edelim. Sonda, əhali necə mariflendirilə bilər? Hansı vasitelerle, hansı yeni vasitelerle ve hansı üsullarla ki daha təsirli olsun? Aslında bizim insanlarımızın istirahata getdiyi müddətdə gedəcəyi zonanı, gedəcəyi ərazini qarış-qarış araşdırır. Otel nə kimi, deyək ki, hansı zonada meşə örtüyü çoxdur, şəlaləsi var mı, bulağı var mı? Bunu araşdırdığı kimi yanğın təhlükəsizlik qaydalarında hər bir vətəndaş fərdi şəkildə öz araşdırmalıdır ki, necə ki öz komfortunu, rahatçılığını, yemək içməyini düşündüyü kimi digər yanğın təhlükəsizlik tədbirləri və digər məsələləri də araşdırmalıdır. Və müvafiq icra orqanlarının üzərinə də düşən odur ki, müəyyən hansı ki mövcud ərazilərdə afişalardır və yaxud da TV və radio vasitələri ilə hansı ki bunu paylaşırlar məlumatları, bunun sayını artırmalıdır. Ola bilsin ki, saat arası tezliklərdə daha çox verilməlidir mövsümlə əlaqədar olaraq, çünki qış mövsümündə zaten yanğınlar olmur və yaxud da ki, çox nadir halda olur və vətəndaşlarımızın diqqətinə də onu çatdırmaq istəyirəm ki, ümumiyyətlə Azərbaycan meşə zonası az olan ərazilərə, ölkələrə aiddir. Niyə? Çünki normal meşə örtüyü olan ərazilər 25%-dən yuxarı başlayır. Bizdə isə bu məsələ 12% üzərindədir. Yəni heç biz meşəsi olan ölkələr siyahısına daxil deyilik. Gəlin öz ərazimizi, yəni özümüz qoruyaq, göstərilən tapşırıqlara və yaxud da verilən məlumatlara məsuliyyətlə riayət edək. Sadəcə mən elə gəlir ki, qaydalara əməl etsək kifayətdir. Məli. Məsələn, burada ocaq qalamaq olmaz. Əgər gedib biz orada ocaq qalayırıqsa, demək ki, təhlükə mənbəyi yaradırıq. Bunlara əməl eləsək kifayətdir. Və salam, biz bu dəfəki gündəmi də burada yekunlaşdırırıq. Yanğın təhlükəsizliyindən danışdıq. Elə təhlükəsizlik üzrə ekspert Samir Nəbiyev studiyamızın qonağı idi.